dəşi yazmadım. Əslində biz necə görmüşük? Praktikada necə edəcəyiz tamam saçılar? Ramiz Mehdiyev istifa ərizəsini yazmaqla ehtiyac yoxdur. Dedi mi? İstifa veririm. Və salam. Prezident tərəfindən qəbul olundu, getdi, təyinat gəldi. Ramiz Mehdiyev çıxıb etiraz eləyəcək. Ramiz Mehdiyev çıxıb dünyanı dağ ağlayacaq, ağlayacaq Ramiz Mehdiyev. İndi situasiya nədir? Rəssətiyyə iclasında Ramiz Mehdiyev qayıdıb hamının önündə deyib ki, "Valla bu qədər də söz söhbət yaranır. Mən düşünürəm ki, istifa verim." Bəsən Misin Mərdanov ordan, Elton Məmmədov ordan pə düşüblər ki, "Bəs bu istifa ver." Biz sonra Leyla tanış oluruq, tanış oluruq ki, Ramiz Mehdiyev istifa verməyib. Deyib ki, "Sabah istifa ərizəsi yazacağam." Ə, e, istifa ərizəsi yazandan sonra nə olmalıdır? Prezidentin adına istifa ərizəsi yazılırsa, bu istifa ərizəsi prezidentə göndərilməlidir, deyilmi? Və media birdən sensasiyanın içinə düşdü. Amma Ramiz Mehdiyev işlədi. Fərhard olmalı Ramiz. Məhdiyev. Və Ramiz Mehdiyev ona görə indi saniyələr Ramiz Mehdiyev üçün əhəmilidir. Saatlar əhəmilidir. Bu gün neçənci gündür? 3-cü gün. Sabah neçənci gündür? 4-cü gün. Tutuşun üç ən gündür, 5-ci gün. 6 bazar gəlir həftə sonu, deyilmi? Ona qədər uzatmaq lazımdır. 6 bazar də ölkə işləmir. Ondan sonra 1-ci gün gələcək. O ərizə yazılıb mı? Yazılıbsa göndərilib mi? Göndərilibsə nə vaxt çatacaq? Əslində bunun hamısını Prezident İlham Əliyev qordu düyünlü kəsəl adamdır da o. Bir dənə qılıçla, bir dənə qərarla, bir dənə qələmlə həll eləyə bilər. Bir təyinat ola bilər. Və ya prezident administrasiyası açıqlama verə bilər, və ya prezidentin köməkçilərindən biri açıqlama verə bilər, və ya Milli Elmlər Akademiyasının mətbuat xidməti açıqlama verə bilər ki, prezident Ramiz Mehtiyevin ərizəsini, istifasını qəbul etdi. Axı istifalar təkcə yazılı deyil. Axı istifalar həm də sözlüdür. Biz şahid olmuşuq ki, İskəndər Həmidov rəhmətli Əbilfəz Əliyevdən istifasını necə tələb edib? Heç yazdadda yazmıb. Heçmən, eee, digər bir çox lazirlər e, var ki, heç onların da yazıları yazılmayıb. Heçmən Layla Şövqət Hacıyevanın da istifa ərizəsi yazdığını xatırlamıram. Heydər Əliyev iş verdi, BMT-də nümayəndə, Layla xanım xarakter nümayiş etlətdirdi, getmədi. Sonra dəvət elədi bir neçə rəhbərlik vəzifəyə, getmədi. Heydər Əliyev də fakt olaraq qəbul elədi. İşmən bilmirəm. Vəfa Quluzardə Eldar Namazov, Tofiq Sülfuqarlı istifa ərizəsi yazmışdımı? O yazılan istifa ərizəsinə görəm onların istifaları qəbul olundu. Nə böyük məsələdir ki, Ramiz Mehdiyevin istifa məsələsi. Görünən nədir? Görünən odur ki, bu işlərin tərcüməsi necədir. Deməli, burada Ramiz Mehdiyev bütün gücünü və gümanını prezidentə bağlayıb. Deyil ki, mən istifa ərizəsi yazacağam və prezidentə İlham Əliyevə göndərəcəm. Akabində həmen dərhal Ramiz Mehdiyevin mətbuat xidmətinin rəhbərlədi. Deyil ki, əgər prezident Ramiz Mehdiyevin istifa ərizəsini qəbul edərsə bir maraqlı bir məqama gəlmişik. Ramiz Mehdiyev vaxtı uzadır. Və Ramiz Mehdiyev İlham Əliyevə xitab eləyir. Tanıyır İlham Əliyevi. Bir-birlərini çox yaxşı tanıyırlar. Ramiz Mehdiyyev onun üzərinə gələn dəhşətli bir qruplaşmanın dəhşətli dalgasından sonra vaxt almaq istəyir və İlham Əliyevin rəyini öyrənmək istəyir. Ona görə düşünür ki, mən ərizəni yazım, bir gün keçdik ərizə yazmağa, ona görə gəlib. İndi bu ərizəni yazmaq üçün də kimlərlənsə məsləhətləşəcək, ona qərar verəcək. Zaten indi də heç kim onun yaxasına yapışan deyil. Həm də deyir ki, Ramiz Mehdiyev istifa verdi. Artıq getdi, içində mən daxil. Çünki informasiyanı bizə elə verdilər. Elton Məmmədov dedi ki, Ramiz Mehdiyev istifa verdi. Və ə e, Misir Mərdanov sevincək dedi ki, istifa verdi. Biz o təfərruatları sonradan bildik ki, a, sabah ərizə yazacaqmış. Sabah işə gəldi. Onu da bir ədalətlü, düzəldir göstərdilər. Ramiz Mehdiyev son gün belə getdi, ay belə görüşdü filan-filan. Ar sonra gələndə də biz məsələyə doğru baxa bilmirik ki, sensasiya xətrinə biz həyecana düşürük, yanlış bir axala düşürük. Mehdiyev gəldi, öz işidir, öz iş yeridir və gəldi orda ərizəsini yazmağa. Və Mehdiyev Ramiz Mehdiyev tərcümə şurasının hələ də üzvüdür. Tərkikəsizlik şurasının üzvlüyündən çıxarılması üçün mütləq prezident sərəncamı lazımdır. Prezident bu sərəncamla Ramiz Mehtiyevi Tərkikəsizlik şurasının üzvünə üzvlüyü vəzifəsindən çıxarmalıdır. Eyni zamanda, artıq işlər ki, belə gedir, Ramiz Mehtiyevin yazdığı ərizəyə Prezident İlham Əliyev baxmalıdır, qəbul edib cəmiyyətə məlumat verməlidir. Prezident İlham Əliyev Ramiz Mehtiyevin istifasını qəbul etdi. Onun da alınca gəlməlidir. Deyək ki, sərəncamlar verilməlidir ta Azərbaycan Milli Elmlər Akademiyasına kim təyin eləyir, onun ümumi yığıncaqdam olacaq, orada akademiyada olacaq, filan-filan, filan. E İlham Əliyev Ramiz Mehdiyevin istifa ərizəsini qəbul etmədi. Deyək ki, etmədi. Ehtimal varmı? Var, qardaş. Çünki Ramiz Mehdiyevin istifa ərizəsini yazıp yazmaması hələ məlum deyilsə Prezidentə gedib getməməsi məlum deyilsə, Ramiz Mehtiyev də işinin gücünün başındaysa, nə prezident administrasiyasından, nə də digər mənbələrdən xəbər gəlmirsə ki, qəbul olundu, demə Ramiz Mehtiyevin ərizəsi gözləndir. Ramiz Mehtiyevin nəzərinə ehtimal var ki, o 3-5 adamın deməyi ilə deyil ki, Fəzailə Əhmaliy ilə, Rəfail Hüseynovla, amma deyək ki, Musa Qasımlı ilə Etibar Əliyevlə, Adil Əliyevlə. Bunlardan olsaydı, o çoxdan məsələ həll olardı da. Elə bunlar 20 ildir deyirlər ta. Elə 20 ildə 30 ildir Heydər Əliyevin sağlığında da hamramız Mehdi Əvəkləndə bu sözləri deyib də. İndi məlum olur ki, Ramiz Mehtiyevin həyat yoldaşı Ermənlidir. Levon Qurskaya, Yuryev is indi məlumdur. Mən 30 il əvvəl mənəf vermişəm, 20 il əvvəl. Ona görə də dövrün Daxili İşlər Naziri məni qəbul edib və mənə o vəsəilə ilə bağlı da hörmətli Ramil Usubov izahat verin. Yəni bütün buların hamısı indi məlum deyil ki, ona görə də 3, 4 və ya 5 adamın deyək ki, getməs səsiylə və yauta ki, mətbuatda nəsə yazmağınla Ramiz Mehdiyevi göndərmək mümkündürmü ki? Prezident qəbul etməəlidi. Etmədi deyək ki, nə olacaq? Həsinə də Bir də hər şeytan deyir ki, elə elə el prezident onu etməsin. Prezident də ərizəni qəbul etmir. Ramiz Məktiyev deyir ki, sən bizim elmimizin ağsaqqalısan. E, sən elə davam elə. Ramiz Məktiyev də biz içərlərdə, çərlərdə davam eləyir. Daha Allah nə qədər ömür verib? Allah Allahə qurban olm Allah. Elə belə verir də ömrünü. Və 1 16 il də versə 100 elə qədər biz 100 illiyində qeyd eləmiş oluq. Nə dəyişir? Nə olur? Heç bir şey olmaz. Ramiz Mehdiyev daha 3-cü, daha 4-cü, daha 5-ci dəfə revans edir, gəlir. Təcrübəli bir dövlət xadimi. Bizə də qalır, prezidentin bu qərarından sonra o Ramiz Mehdiyevi tənqid edə bilən adamların necə davranacağını gözləmək. Ola bilirsizmi nə edəcəylər? Onlar dərhal vağımız Mehdiyevə mesaj yazacaqlar. Ağsaqqal özün bilirsən də. Adam gəlir mənə deyir ki, həmkarım Özün bilirsən dayı evəs. Əli Həsanov yazırdı, göndərirdi. Biz də çap eləyirdik də Qurban olum da. Allah mərdinə zərərlə ələt eləsin. Əli Həsanov da haram olsun. Rətt olsun Əli Həsanov. Amma sən mənim qardaşımsan və mən səndən üçün istəyirəm. Mən nə deyim bu adamı məsəl. Eyni qaydada müqayisə eləmirəm. E? Ramiz Mehdiyevin ömrü daha böyük, daha şanlı, daha ehtişamlı keçib. E? Mən müqayisə eləmirəm. Amma Ramiz Mehdiyevə həmin adamlar anında mesaj yazacaqlar. Ağsaqqal bilirsən də özün. Bizə dedilər belə elə. Biz cəmiyyəti bu sindromdan əslində xilas etməliyik. Va indi deyəcəcək, cəmiyyətdə hamı danışır da. Hər kəs deyir ki, sənin haqqın var, səni danışdırsa. Amma sənin haqqın yoxdur. Amma sənin haqqın yoxdur. Amma sənin haqqın yoxdur. Cəmiyyət elə olmamalıdır. Əziz tamaşaçılar. Ona görə hər şey bu qədər dəyərsizləşirə, ona gəlmək istəyirəm. Ona görə hər şey dəyərsizləşir. Ukraynaya hücum olunacaq. Dünya mətbuatı tarix verir. Saat 5-də Bakı vaxtı ilə hücum olunacaq. Zelenski xalqla müraciət edir, edir və günü birlik günü elan eləyir. Deyir, bu gün biz Ukraynanı sevirik. Ukrayna bizim evimizdir. Öz evimizi qorumalıyıq, çünki onu sevən bizik. Azerinski bir bir böyük bir adam deyil, cavan oğlan reaktordur. Azərbaycanda da ona qədər qiymətləndirmirlər. Sərf ona görə ki, həm cavandır, həm də nə bilin, belə müsbət nümunə biraz bizim üçün şey deyil axı. Biz Navalnı da elə deyirdik ta. Düzdürmü? Bunlar yenilikdir da hamısı. Estoniyanın o zaman müstəqilliyi elan elədiyi gün Rus ordusu girir və Eston xalqı privatka haqqları, nədir hamısı? Rus ordusundan şəhərə girir. Bunlar burada müstəqillik aktını elan edib, müstəqillik himni oxuyurlar. Əzizlərim, Azərbaycan o yaraşır. E? Mən bunu deyəcəm həmişədir. Eldar İbrahimov adlı bizim dövləti quranlardan biri var da, guya da müasir Azərbaycan dövləti deyirlər. Heydər Əliyevin qurduğu dövlətə nəzər də tuturam. Deyirlər ki, bu qədər yaltaqlıq, bu qədər qorxaqlıq, bu qədər məddahlıq, ə e, dil yaltaqlığının bizə nə ziyanı var, ey qoyun oğlu. Təsəvvür edirisiz? Həmin yaltaqlığın təzahürüdür. Məlahət İbrahim qızı İbrahim qızının danışıq. Məlahət İbrahim qızı İbrahim qızı o sözü deyən andan bir gün keçməmiş istefaya zorlanmalı idi. Sən parlamentə gəlişini, prezidentin təvəccühü, prezidentin sənə icazəsi və təyinatı kimanlıysansa, sən kafanda deputat değilsən. Sən o fəlsəfəni anlamamısan demə. Zəyəftdəki insan sən hey Fəzail İbrahimliyə də ona görə deyirlər ki, o o üstünü ünlü görürlər də deyirlər ki, Fəzail İbrahimli müxalifətdən də axı müxalifətin kvotası indi vətəndaş şəmrərlik partiyasında indi müxalifət gəlir axı sənətlərdə. Yəni Fəzail İbrahimli də müxalifətdən kvota olduğuna görə onun üstünə qışqırır ha. Məlahət İbrahim qızı İbrahim qızı Sahibə Qafarovanın könlünə dəyəcək bir sözü bel ağzından çıxara bilməz. Heç adil eliyevində çestinə dəyəcək, şəhnət oxunacaq söz deyə bilməz. Fəzail və ona görə deyir ki, o indi orda müxalifətin kvotası ilə oturur. Mənə belə olmasa, mən sizin üçün başqa adam deyiləm ha. Axırıncı dəfə olsun ha. O anlayışdı. O qədər məddahlıq, o qədər Eh, yarınma hissi hakimdir ki ölkəyə. Ölkənin elmi-ada akademiyasına baxın da, əziz tamaşaçılar. Siz ölkənin elmlər akademiyasındakı vəziyyətə baxın. Dünya ilə ayaqlaşacaq, ayaqlaşacaq silah istehsal olunur. Dünyanı çevirəcək gəncəcik, fidan-fidan balalaq yetişir orada. Uların hamısını tutub soxublar içəri, hamısına cinayətçi qaldırıblar. Ecdə olanda ev tutsaqlığında olanda şahid qismində işə cəlb olunub. Məhkəbə qruplar üzərində yarqılıyırlar onları. Niyə düşmənə cavab verəcək silah yaradıbsan? Ona görə. Elton Məmmədov. Nuh heyyamının Norton proqramı deyil Elton Məmmədov. <coughs> Qəzetçilər belə o qəzetlərdə istifadə olunan proqram var idi. Tau proqram istifadə olunur. Onu bizə Respublika qəzeti, rəhmətli Teymur Rəhmədov istifadə edirdi. İndi bilmirəm, yəqin o da dəyiş. Bilmirəm. Naşriyyatdan Norton proqramından istəyən tələbələr var məhz istamuşlar. Varsa lütfən bizi də xəbərdar eləyin. Norton proqramı tay işləmir. Bu adamlar Norton proqramıdır. Ramiz Mehdiyev, Elton Məmmədov. Buların savaşı vətən savaşı deyil. Buların savaşı pul var dövlət savaşı.